Salam dəyərli izləyicilər, hər birinizi salamlayıram. İlham Əliyev cəbhəçilərə qarşı müharibə elan edib və iyulun 23-də Fuad Qəhrəmanlını həbs elədilər. Və Fuad Qəhrəmanlı polis idarəsinə aparılıb, orada Elvin İsayevə işgəncələr necə olunmuşdusa, aynısına olunub ona. Aldığımız məlumat belədir və Fuad Qəhrəmanlı ayağından asılınıb və bəzi yerlərinə tok verilib. Fuad Qəhrəmanlı həyatda var, yoxdur, bilmirik, yalan deyə bilmərik. Amma aldığımız məlumat belədir ki, Fuad Qəhrəmanlı həyatda yoxdur və ailəsinə heç bir məlumat vermirlər. Vəkilləri ilə görüşə imkan vermir Azərbaycan hakimiyyəti və Fuad Qəhrəmanlını sağkən, ya ölükən gizlətməkdədirlər. Və buradan üzünü Azərbaycan hakimiyyətinə tutmaq istəyirəm. Vilayət Eyvazov, sənə 24 saat və İlham Əliyev, o 24 saat sənə də aiddir, vaxt verirəm. Əgər Fuad bəyin harada olması haqqında məlumat verməsəniz, ya vəkillərlə, ailəsi ilə görüşməyə izin verməsəniz, sizə həqiqətən də çox gözəl sözlər deyəcəyəm. 7 mərtəbəli özünüz bildiniz dayinə. Allah elə eləsin ki, Fuad bəy həyatda olsun. Ancaq bu hakimiyyət alçaqdır. Bu hakimiyyətdən nə deyirsən gözləmək olar? İlham Əliyev, olmayan şərəf və tüpürüm sənim.